δεν συνεχίζουμε το τρομόσυνο. Biz tahlillere hürmet eden birliğin taraftarıyız. Biz ölçü olarak bütün dinlere talimat yanaşan bir ölçü olduk. Burada sinagoglar, kiliseler, mescidler yanaşıp faaliyet gösterdi. Biz etnik ayrımcılık elemedik. Azerbaycan'da bütün milletler bir yerde yaşadılar. Ama o tekniğe doğruya doğruya da bir vatansızlığı etrafında birleşmeye hemşe amal götürdük. Ve düşündük ki bu vatanı hamı sahibiz. İnsanlarla devlet arasında, insanlarla idaretme sistemi arasında bir karşılıklı himaye mekanizmi olmalı. İnsanlar tekçe üzerlerinde mesuliyet, üzerlerinde öfkeyi olan kimseler değil ki. Bu insanlar bu vatanın sahibidirler ve bir parçasıdırlar. Hakimiyet devlet de insanlarına sahip çıkmalı. Razılaşın ki, şimdi ülkemizde işin olmaması mutlak bunlar. Mənzilin olmaması mutlaklığında ne kadar gençlerimizi ölkəyə təşkil edilir, emək vəziyyətində qalırlar. Təkcə Rusiyada 1 milyon 600 minə yaxın Azərbaycan gənci yaşamaq məcburiyyətindədir. Və bu 9 milyonluq bir ölkə üçün çox böyük rəqəmdir. 9 milyon ölkədə qocası, qarısı, xəstəsi, uşağı var. Amma Rusiyada yaşayan bu 1 milyon 600 min hamısı əri iş tutan, silah tutan, pasyonar bir sizə. Benim ülkemin her şey olduğu halde bu insanlar niye vatandaşlıkla dönüşmeldiler? Niye orada vatandaşlık almak, yaşamak namine Rusyalı vatandaşlarına, Rusyalılarına, Ruslarına sahte nikahlara girmeldiler? Niye 1 milyon 500 bin adam buradan gittiğine göre evlerimizde aile kurabilmeyen 1 milyon 500 bin kız kalmalıdır? Niye demografik vaziyet değişmemeldi ve her yıl ülkemizin sayı artmamalıdır? Bakın bunlar etmen mümkündür. Mən milli məsələ qaldırdığım məsələni, sadaladığım məsələni bir daha burada səsləndirmək istəyirəm. Bütün bunları eləmək mümkündür və çox sadə reçetlərlə eləmək mümkündür. Məsələn, milli məsələ məsələ qaldırmışdım ki, Azərbaycan neft fondunun vəsaitləri ki, xaricdə saxlanılır, o vəsaitlər çox kiçik faizlə, 3%-dən aşağı faizlə işlətməyə verilir. Bunu Avropalılar edirlər. Avropalı gənclər götürürlər. Neye göre o vesayet Azerbaycan'a getirilmesi ve hemen vesayet istinasız olarak tüm gençlere ve hususen eskiyetten kaydan gençlere verilmesi. Tesavvür edin ki rayon yerinde doğulan bir uşaq eskiyetten kaydan kim ona derhal bu topak sahası verilirse ve verdiği layihaya uygun olarak bir fermer tesadüf buraya bak bir başka iş görür. 3% ile bir vesayet verilirse adamın iş yeri olan ve menzil olan rahatlıkla da bir aile duran hem eyaletler mülkiyat verilir hem de şehirde ucuzluk olur. Şehirden eskiyetten kaydan adamlar, şehir etrafında bir iki sosyal toprak vermeyene büyük şey edilir. Ve yine de istihsal sahasına bağlı bir teşkil verirse, o teşkil de esasen 3% kredi götürürse, çok rahatlık adetinde gizli biznes ve orada olan monopolyalar ölçen ayeti sanıp ki pazara daha çok gizlenmiş ve garat seçili kullar kontrol edilir. Biz hakimiyette olarsa mütlek pazar, mülkü cemiyet ve devlet arasında iş birliği temin edilir. Ben hesap edelim ki biz kent adamları, rayon adamları, ben özüm kentte doğmuşum. Razılaşın ki, eğer bir kent diğer, eyalette yaşayan ve iş kurmak, iş görmek isteyen bir adama zerre kadar şerait yaratılarsa içinden çok çok farklı bir mühit yaratılır. İnsanlar daha farklı şekilde cemiyete konuşurlar. Cemiyetin bir terkip sitesi olurlar daha doğrusu. Mesela kent yerlerinde insanlar öz erzak vasitelerini məhsullarını istehsal edəndən sonra hazır məhsulu belə bazara çıxma imkanları olmur. Dövlət gəlir buna sahib çıxar. Bu rəqabətdə yerli məhsullar ucuzmayan, mən bunu parametrədə qaldırdım. Və ya günün birisində Qubadan alma istehsal edən bir kəndli bütün keçmiş post-sovet məkanına alma göndərsə bu gün gətirib kəndlərdə həmin məhsullar çürüyüb gedir və insanlar yerlərə çatıra bilmirlər.
Yani adamların marağı olmalıdır əyaletlerde yaşamak. Ne büyük şeydir ki, sərhət rayonlarda insanlarımızda güzəşli olsun. Ne büyük şeydir ki, rayonlarda, kət rayonlarda, xüsusi olarak sərhət rayonlarında insanların faizsiz kredit götürməyə təmin olsun. Ne böyle şeydir ki, orada kommunal xəstələr bir müddət ərzində, en azından mühafiz bu karara kadar orada kommunal xəstələrdən imtina olunsun. Bunu birçok dövlətlər eləyirlər. Biz de eləyirlər. Eğer insanlara stimul veren bu adımlar atlarsa, ölkə insanlarda vətənə çıxmaq kadar normal şəkildə sahib çıxmaq bacarıqdır. Ben ona göre hakimiyyətin üzerinde çok büyük məsuliyyət olduğunu bilirəm. Ben Azərbaycan parlamentimizin kimi, Avropa parlamentinde Azərbaycan təmsil edən bir adam kimi həmişə milli maraqlarımızı üstün tutmuşam və düşünmüşəm, bugün də düşünürəm ki, Azərbaycan o siyasəti yürütməlidir ki, bütün xarici və daxili siyasəti, doktrinası Azərbaycan insanının məhvərində olan bir siyasətə çevrilsin, Azərbaycan insanına xidmətləsi, Azərbaycanın inkişafı Azərbaycan insanından asıldır. Biz global şəhətlər daxilində üstün düşüncəli insan amilindən istifadə eləməyə bacarmalıyıq. Gənclərimizdən, ziyalılarımızdan, müəllimlərimizdən, həkimlərimizdən, kənddə çalışan insanlarımızdan hər kəsin öz işinə uyğun şəkildə istifadə olunsa, bu cür köntöy vəziyyət yaranmaz. Müəllimlərimiz günün sonuna qədər həm dərs deyib, sonra da kənd yerində əli qabağlı şəkildə torpağla işləməz. Repetitivlə məşğul olmaz. Adamlarımız tələbələrini, o müəllim əgər o torpada çalışmazsa, bütün gün məktəbdə olarsa, müəllimlər, valideynlər öz övladları üçün əlavə bir müəllim tutmağa vəsait ayırmaz, pul ayırmaz. Yəni, bunlar hamısı zəncivari bir-birinə bağlı olan məsələlərdir. İnsanlara sahib çıxmaq lazımdır. Yaxud da sizin tələbə dostlarınız, qurumlarınız vardır, ailələrdən insanlar var ki, şəhərdə oxuyurlar. Mən bunu mülləməsində qaldırdım, debatlarda da qaldırdım ki, bizim adamlarımız, uşaqlarımız məktəblərdə oxuyanda, birinci, mən hesab edirəm ki, təhsil ümumiyyətlə pulsuz olmalıdır. İkinci, o şagirdlərimiz, o tələbələr ki, gedirlər kənddən şəhərlərə, onlara yurt yerləri, yataqxanalar hazırlanmalıdır. Tələbə şəhərcilləri salınmalıdır, kitabxanalar olmalıdır, idman yerləri olmalıdır. Burada hər hansı bir valideyn 5-10 manat pul qazanıb, onun da yarısını həmin uşağın şeyə puluna verməli deyil o. Bütün bunlar çox vacib məsələlərdir, həllini gözləyən məsələlərdir. Bütün bu məsələləri həll eləmək üçün bir ciddi siyasi iradənin ortaya çıxması lazımdır. Mən ciddi bir siyasi iradəni hakimiyyətə daşıyacaq səviyyədə təşkilatlanmanın və sizinlə birlikdə problemi özəl getməyin tamamən zərəli olduğunu bilirəm və hesab edirəm ki, əgər etimad göstərilərsə, bunu reseptini tapmaq, bunu həll eləmək, bu məsələləri qayda salmaq üçün qısa zaman ərzində bütün bu işlərin üzərindən bir üstəgəl işarəsi qoymaqla növbəti məsələləri keçmək mümkündür. Azərbaycanın mədəniyyət adamları, təhsil adamları, səhiyyə adamları hamısı gözümüzdə olubdur. Bir qismini korrupsiyadan adlandırırlar. Mən hər bir şey qaldırdım, məsələn, bir daha qaldırıram. Axı bir müəllim, ya bir həkim 150-180 manat arasında bir maaş alırsa və günün birində övladı ayaqqalı məktəbə gedəndə ona ayaqqabı almaq üçün bir də haradasa bir 5 manat, 3 manat götürmək məcburiyyətində qalırsa bu adam seçim qarşısında bada addım atmalı olur. Adam düşünür, ya bunu götürməmək və uşağımın çox pis vəziyyətdə olmasına razılaşmalıyam ya da götürürəm risk altına, girəm məktəbə gedə bilərəm. Yəni, bu müəllimin, o həkimin 5 manat götürməsinin səbəbkar hakimiyyət oldu. Eğer hakimiyyət insanlara layiq olduğu maaşı verərsə, layiq olduğu səviyyədə məmurları hər şeylə təmin edərsə, rüşvət avtomatikdir oradan. Bəzən hakimiyyətə gəlmək məsələsində, mütləq hakimiyyətə gələndə bütün məmurların işdən bayraq atılıb, yeni məmurların gətirməsi kimi anlayırlar. Belə deyil. Bizim hakimiyyət baxışımız tamam fərqlidir. Biz düşünürük ki, biz yeni prinsiplər var gətirəcək. Onsuz da heç bir partiyanın 10 minlərlə gömrük, vergi, işçisi yoxdur. Mən bunu günün televiziyə bizə bildirdim. Onsuz da heç bir partiyanın 10 minlərlə MP-ndə çalışa biləcək. Zabit kimi çalışan kadr yoxdur. Heç bir ehtiyac da yoxdur. Yəni bu məmurlar sadəcə depolitize olmalıdır, siyasətdən kənarlaşdırılmalıdır və sakit şəkildə için görməlidir, yüksək şəkildə maaşını almalıdır. Onlara maaşlar paket alında yox, maaş alında verilməlidir. İnsanlar gözümüzdə olmamalıdır. Ondan sonra heç kimdən 500 manat pul istəməyəcəklər. Həkim bugün 1000 manat alarsa, notariat kontorasında işləyən bir məmur 500-600 manat, 1000 manat alarsa, kimsə ona 50 qəpik, 1 manat əlavə pul verəndə onu təhqir üçün gətirilir. Amma bu cür zərbətlər almaq istəmir. Analarımız bəzən
Evde kadın çünkü təqdim olunur, ama onların işleri herkesten artık kalır. O kadınlar kadar işleyen yoktur. Aslında bu adamların pensiyaları, təqaüdleri, təqaüd yaşına çatından sonra işlemeyen adam kimi verilir ve ölmeli rəqəmlərlə təqaüd edilir. Ama bu anadır, bu övlət yetiştirir. Vətənə elə qiymətli bir şey verir, onu heç kim verə bilməz. O analara təqaüdlər en yüksek seviyede verilirler. Bəzən əlimlərimizə, hətta birinci mənə müraciət də olur, birinci qrup əlinə belə gülməli bir rəqəmlə təqaüd verir və bildirir ki, bu işləmir təqaüd yaşına çatılır. Axı bu Allah tərəfindən, məsələn gözləri əgər alda gəlmə görmürsə, bu onun günahı deyil ki, işləyə bilmir. Buna dövlət sahib çıxmalıdır. Bunun dövlətin, bu dövlətin bunun üçün çox böyük imkanları var. Ona görə mən həm sosial sahədə, həm iqtisadi sahədə, həyatın bütün sahələrində insanlar çıxmağın tərəfdarıdır. Biz insanlarımıza zərrə qədər sahib çıxdıqda, insanlarımız bizə daha çox sahib çıxır. Əskərlərimizə olan diqqət həddən artıq olmalıdır. Zabitlərimizə diqqət artıq olmalıdır. Onlar bizim güvənc yerlərimizdir. Biz əskərlərimizə ən yaxşı ərzaqdan təmin edilməliyik. Ən yaxşı geyimləri verməliyik. Ən yaxşı yatağı verməliyik. Bütün bunlarda çatışmalıqlar var. Siz əskəri xidmətdə olan insanlarsınız və hətta övlətləriniz, yaxınlarınız əskəri xidmətdə olubdur və hərbi hissələrdə xəbəriniz var. Biz bütövlükdə Azərbaycan ordusunun qüdrətli orda çevrilməsinin tərəfdarıyıq və bugünkü ordu quruculuğunda neqativ halların tamam aradan qaldırılmasının tərəfdarıyıq. Orduya təkcə silah, sursat, yeni son model helikopterlər, təyyarələr, tanklar almaqla deyil, həm də ordakı əskərin qayğısına qalmaqla ordu gücləndirmək olar. Bütün o texnika olarsa, əgər əskərə qayğı göstərməzsə, onlar işləyə olmayan dəmir parçasından başqa bir şey çevirməzdir. Bizim təkliflərimizin bir qismi nəzərə alındı. Mən parlamentə girəndə söz vermişdim ki, zabitlərə. Mən mütləq parlamentdə o məsələyə qaldıracağım ki, zabitlərimiz daimi mənzillə təmin olunsunlar. Bilirsiniz, zabitlərə bir xidmət dövrü bitəndən sonra onların mənzillər əllərini alıb növbəti xidmət edən zabitlərə verilirdi və həmin zabitlər deyək ki, çolaq alınır. Mən təşkil edim ki, bu insanlar var da bazı alınmalıdır ki, onlara mənzil verilsin kənarda. Yeni gələn zabitə o xidməti mənzil verilir. Güzel olarak görürsen kaç kişi yaptı davet edildiler? Mahmut Ergin. Yolda ileriz. Thank you.